Görüş uzaq sahillərdə, əsil dost, 7 oğul istərəm, bağ mövsümü, o dünyadan salam. Bu ekran əsərlərinin hər biri öz sürreti, rejissorun mövzulara özünə məxsus yanaşma tərzi ilə seçilir. Tofiq Tağızadənin ekranlaşdırdığı filmlərin zamanı, məkanı, hadisələri fərqli olsa da, kino qəhrəmanlarının duyğuları, düşüncələri, sevinci və həyəcanı real şəkildə təsvir olunur. Rejissor filmlərində Azərbaycanın tarixini, mədəniyyətini, məişətini, adət-ənənələrini həmişə böyük ustalıqla əks etdirirdi. Kino salnaməmizin sambalı səhifələrinin qorunub saxlanılması məqsədiylə Dövlət Film Fondunda şəxsi arxivi yaradılan növbəti kino xadimi də elə Tofiq Tağızadə oldu. Azərbaycanın görkəmli kino rejissoru, xalq artisti, bir çox klassik Azərbaycan filmlərinin müəllifi Tofiq Tağızadənin 105 illik yubileyi münasibəti ilə Azərbaycan Dövlət Film Fondunda onun da şəxsi arxiv fondu yaradıldı. Tofiq Tağızadə bildiyiniz kimi Azərbaycan kinosuna 7 oğul istərəm, Dədə Qorqud, Arşın Mağlan və başqa bir çox klassik Azərbaycan filmlərini bəxş eləmişdir və onun Azərbaycan kinosunda xidmətləri olduqca böyükdür. Fonda daxil olan materialların bəziləri kinematografçılar, bəziləri kino rejissorun sənət dostları, bir qismi isə əməkdar incəsənət xadimi Cəlil Quliyevin şəxsi arxivindəndir. Xalq artistinin şəxsi arxiv fonduna onun fotoları, diplomları, fəxri fərman və sənədləri daxildir. Bu arxiv fondunun yaradılmasında onun kürəkəni Azərbaycanın əməkdar artisti Firdosi Atakişiyevin çox böyük rolu oldu. Hal-hazırda yaradılmış arxiv fonduna Tofiq Tağızadənin bir sıra arxiv sənədləri daxil edilmişdir. Bura onun əl yazmaları, bura onun diplomları, bura onun foto şəkilləri daxildir. Sənədlərin içərisində ən qiymətli olanları isə Ulu Öndər Heydər Əliyevin və Türkiyənin keçmiş prezidenti Süleyman Dəmirəlin rejissora təbrik məktublarıdır. Fəridə İsmayılova, Nicat Qasımov, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.